Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, Füzulinin ürəyinə toxuna bilər. Oğulları kür gəzdirər biləklərində, oğulların göz ateşi gözələridir. Azərbaycan səhərinin bəbəklərində qüt qulduzu, qan qulduzu gözəlləridir. İllər olub kürələrdə dəmir olmuşuq. Sərhədlərdə dayanmışıq kürəkdən ayıq, od gölündə, buz çölündə gəmi olmuşuq. Biz Bakının ilk saadət carçılarıyıq. Min illərlə zülmətlərə yollar açıqdı. Dalğalandı sabirlərin ümman dünyası. Azərbaycan qatarıda yollara çıxdı. Dağılanda qoca şərqin duman dünyası. Azərbaycan mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Xarı bülbül, köməyimiz yaradan, birdir haqqa dayaq duran hər insan, silinəcək torpağından ölüm, qan, görəcəkdir bütün cahan o günü, yaşayacaq Azərbaycan o günü. Xarı bülbül, sabaha tut özünü, vüqarlı ol, qürurlu bil özünü, gələcək yollara dik gözünü. Vətən oğlu ot ocaqsız yaşamaz, Azərbaycan Qarabağsız yaşamaz.